Xoş gördük siz əziz izləyicilər. 24 dəqiqəlik proqramımızın növbəti buraxılışında yenə də sizindik. Yenə də gündəm dəyişmir. 9 fevral seçkiləri, 9 fevralda baş verənlər, insanların seçkiləri olan ümidləri 9 fevralda ayrı-ayrı dairələr, ayrı-ayrı məntəqələr üzrə ölkədə baş verən seçki saxtakarlıqları və onlar haqqında həmin seçkilərin iştirakçıları bugün verilişimizin qonağıdır. 20 saylı Nərmanov 2-ci seçki dairəsindən deputatlığa namizəd Müsavat Partiyasının üzvü Valeh Əliyev məndən sağ tərəfdə və məndən sol tərəfdə 122 saylı Xankəndi seçki dairəsindən deputatlığa namizəd hüquqşünas Elbrus Həşimov. Bugünkü verilişimizdə 9 fevral seçkilərinə, oradakı gerçəkliklərə aynə tutacaqlar. Elbrus bəy, sizdən başlayaq. Nələr baş verdi həmən gün? Qısaca, seçki öncəsi durum necə idi? Lütfən, verilişimizin vaxtı məhduddur və qeyd etdik ki, verilişimizin əvvəlində də əziz izləyicilərimizi nəzərinə çatdırıram ki, video materiallar var, hər dairə üzrə video materiallar var, hər məntəqə üzrə video materiallar var, onları sizə təqdim edəcəyik. Ona görə, Elbrus bəy, buyurun, sizdə eşidək, amma qısa bir... Əvvəla, mən bütün Xankəndi seçicilərimə öz minnətdarımı bildirirəm ki, soyuq havada hamı gəlib, həmrənlik göstərib, mənə etimad göstəriblər. Lakin mənə göstərilən etimad Xankəndi 122 saylı dairəsinin ayrı-ayrı məntəqələrində. Demək olar ki, 13 məntəqəsində, 13-ündə də total saxtakarlığa yer verilmişdir. Elə seçki başlayanından mən bunları bir-bir punkt şəklində qeyd eləmək istəyirəm. Seçki başlayarkən bülletinlər müşahidəçilərin iştirakı olmadan sayılmamışdır. Müşahidəçilərimiz bu sayıma yaxın buraxılmamışdır. Seçkinin gedişi, ikinci seçkinin gedişi dövründə seçici siyahlarını məntəqələrdə adları olmayan çoxsaylı insanlar karusel şəkilində seçki saxtakarlığına yol vermişlər. Bunu mənim bütün məntəqələrdə 3, bir məşvərətçi, bir müşahidəçi, bir vəkilim və bir müstəqil müşahidəçim olmuşdur. Mən böyük bir komanda ilə bu məsələyə qarışmışdım. Bunlar müdaxilə edərkən, niyə bunlara saxtakarlığa yol verirsiniz? Dərhal onları polislə hədələmiş, polis çağıraraq bir çox məntəqələrdən mənim müşahidəçilərimi kənarlaşdırıb və saat 7-yə qədər, seçki bitirənə qədər polis şöbəsində saxlamışlar. Bununla bağlı mən bir neçə dəfə 102, yəni Daxili İşlər Nazirinin qaynar xəddinə müraciət eləmişəm ki, onları oradan buraxsınlar. Lakin onları seçki bitənə qədər orada saxlayıblar, ondan sonra buraxıblar və bu da bariz sübutdur ki, seçkini saxtalaşdırmaq üçün bu yola əl atıblar. Konkret olaraq məntəqələrə gəldikdə işə, daha doğrusu növbəli gəlim, deyək ki, seçkinin sonuna yaxın artıq seçki bitdikdən sonra ən böyük total saxtakarı orada baş vermişdi. Belə ki, Azərbaycan seçki qanunvericiliyinə görə qutular açılmamışdan, çünki mən hüquqşünasam seçki qanunvericiliyini kifayət qədər gözəl bilirəm. Qutular açılmamışdan artıq qalan bülletinlər sayılmalıdır. Onlar akt şəklində aktlaşdırılmalıdır və ləğv edilməlidir. Bizim bütün məntəqələrdə buna yol verilməyib, müşahidəçilər ümumiyyətlə buna buraxılmayıb və bütün məntəqələrdə buna bizim video çəkilişlərimiz var çox sayılı. Artıq qalan bülletinlər hamının gözü qarşısında başqa bir otağa aparılıb və sonradan onlar orada hazır olunmuş şəkildə. Onların video görüntüləri var mı sizə? Bəli, yəni mən konkret olaraq bunları deyəcəm sizə. Hansı məntəqələrdə ki, biz konkret olaraq güclü nəzarət apara bilmişik, həmən məntəqələrdə lap axırda. Məsələn, Xankəndi 122 saylı seçki dairəsinin Bakı şəhərində yerləşən 4 məntəqəsi var. 4-cü məntəqədə, yəni Təbriz küçəsi 4 nömrəli poliklinikada yerləşir həmən məntəqədə. Həmin məntəqədə seçki qutuları açılarkən, dediyim kimi, yəni artıq qalanlar ümumiyyətlə yaxın buraxılmayıblar, sayılmayıb, aktlaşdırılmayıb, ləğv edilməyib artıq qalan müşahidə. Yəni orada təqribən bizim 530-a yaxın seçicimiz var. Faktiki olaraq 9 namizədin müşahidəçiləri hamısı saydığına görə 176 adam iştirak edib. Amma orada total saxtakarlıq eləyərək deyək,
kütləvi şəkildə bülletenlər atılmışdı. Yeşik açılarkən işıqlar söndürülmüşdü və işıq yanarkən hətta bütün o məntəqə üzvləri, o cümlədən sədrin deyək ki, topa halında atdığı deyək o bülletenlər əldə olunmuşdu, bizim tərəfimizdən götürülmüşdü, mənim müşahidəçilərim tərəfindən. Video görüntüsü video var. Video görüntüsü onun var. Bəli, əziz izləyicilər, biz verilişimizin əvvəlində də qeyd etdik ki, hər bir saxtakarlıq faktı ilə bağlı video görüntülər varsa elan eləyəcəyik, sizə təqdim eləyəcəyik. Ona görə Elbrus bəy, sizin icazənizlə həmin video görüntüləri izləyicilərimizə təqdim edirik. Yerdən götürdü, qoydu orada. Yerə götürsünüz. Yerə götürsünüz ki, mən iştirak edə bilmərəm. Mən də dedim, mənə dedim ki, iştirak edə bilmərəm. Bu qaydada olmuyor bu oyun burada. Bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə. Aç, aç, aç. Daxil edin. 4 dənə bülleten sayındı və 4 dənə bir yerdə bülleten. Mən çək olun. Cəmilə xanım. Mən sizdən qorxuram. Əli çay. Mən gözləmən deyim. Mən sənə bazı demişdim. Mən bazı demişdim. Çək. Mən sizə bazı demişdim. Çəkirəm, quraqdan çəkirəm, yaxından çəkmirəm ki. Dəqiqəli proqramımız davam edir. Proqramımızı 20 saylı Nərmanov ikinci seçki dairəsindən deputatlığa namizəd Valeh Əliyev ilə davam edirik. Yəni Elbrus bəylə yenə də söhbətimizi davam etdirəcəyik. Valeh bəy, ümumi seçkiləri necə dəyərləndirirsiniz və 20 saylı dairədə nələr baş verdi? Mən elə hesab edirəm ki, 9 fevralda Azərbaycanda keçirilən növbədən kənar parlament seçkiləri ilk əvvəl Qarabağa, sonrası Azərbaycan xalqının qüruruna bir təhqir kimi qiymətləndirirəm. Əvvəlki illərdə əgər hakimiyyət seçkiləri gizli saxtalaşdırılmasını gizli şəkildə icra edilməsi göstərişi vermişdirsə və buna qismən əməl edirlərdirsə, bu dəfə heç nədən ehtiyat edilmədən bütün məntəqələrdə videoları biz izləmişik. Çox total şəkildə seçkilər bütün ölkə boyu saxtalaşdırılır. Mən elə isə bilirəm ki, hakimiyyət öz imicini istər beynəlxalq aləmdə, istər Azərbaycanda normallaşdırmaq üçün azından namizəd olduğu dairələrə buraxılmayan keçmiş deputatın parlamentə buraxılmasının qabağını almalı. Mənə elə gəlir ki, bu çox Azərbaycan xalqına qarşı böyük sevim, amma zıx hörməsliyim, elə deyərdim ki, təhqir oldu. Mən bu seçkilərin nəticələrini Azərbaycan xalqı üçün çox pis qiymətləndirirəm. Amma onda da bir əminliyim var ki. Məsələn, 19-cu dairədə olanda bir orada bir 60 nəfərin iştirakı ilə mətbuat konfransı keçirildi. Mən orada müxalifət partiyalarına daxil olmayan namizədlərin, yəni bitərəflərin və müstəqil deputatların namizədlərinin müşahidəçilərinin döyüşməyini gördüm. Verdikləri müsahibələri mən anladım ki, Azərbaycan hakimiyyəti üçün bu seçkinin saxtalaşdırılması axırıncı dəfə olacaq və mənə elə gəlir ki, bunun çox acı nəticələri olacaq. Biz orada olan dövrdə bütün məntəqələrə zənglər gəldi, bütün müşahidəçilər, xüsusən də Müsavat Partiyasının müşahidəçiləri çox güclü şəkildə orada çəkilişlər aparıblar. Biz hamımız ora yığıldıq, bir dəstə hətta Təbriz küçəsində hərəkəti dayandırmağa cəhd elədi.
Və bu vaxtı ora çevik polis alayının polislər gəlb edəndə ora bəli. Allah tərəfi demək lazımdır, çox nəzakətlə insanların yolu bağlamasının qarşısını aldılar. Heç bir təzyiq edilmək, ələ tutub cəmaatı dairənin qabağından uzaqlaşdırdılar. Amma akt zalında çox böyük mətbuat konferansı olub. İndi mən çalışacağım o videoları sizə göndərim. Çox gözəl orada çıxışlar oldu və mən eləsə belə dedim ki, gənclik bu seçki saxtalaşdırılmasın. Bu hakimiyyətə bağışlamayacaq. Çünki onlar daha başa düşürlər ki, bu seçkinin saxtalaşdırılması onların gələcəyinə böyük zərbədir. Onların normal bir cəmiyyətdə yaşamasını təhlükə altına qoyur. Çox təşəkkürlər Valeh bəy. Yenə də Elbrus bəy ilə davam edirəm. Yəni Elbrus bəy də video materiallar kifayət qədərdir. Ona görə Elbrus bəy hansı məntəqələrdə, hansı video görüntülər saxtakarlığı əhatə edən, saxtakarlığı qeydə alan video görüntülər var? Lütfən elan edeyim və bizim verilişimizdə onları təqdim edək. Bir sayılı bizim Bakı şəhərində yerləşən məntəqədə bir neçə video saxtakarlığı əhatə edir. Birinci video 4-cü məntəqə idi, sonra 1-ci məntəqə. Bəli, bir sayılı məntəqədə də seçicilərin seçim bültenləri sayılarkən müşahidəçilər ümumiyyətlə yaxına buraxılmamış, onların onu müşahidə eləmək üçün heç bir imkanı olmamışdır. Sadəcə olaraq buna etiraz edənləri də polis və s. ilə hədələyərək kölə çatmağa çalışmışlar və eynən konkret olaraq o ləğv edilməmiş bülletinləri yəni əvvəlcədən sifariş olunmuş Xankəndi seçicisinin tanımadığı ümumiyyətlə Xankəndidə onu bir nəfər də adam tanımır. Söhbət kimdən gedir? Tural Gəncəliyevin. Onu elan elədiyim ki. Bəli, yəni saxtakarlıq vasitəsi. Amma o Qarabağ icmasının rəhbəri idi. Bəli, o Qarabağ icmasının rəhbəri olaraq kifayət qədər işlər görə bilərdi. Onun üçün deputat olmaya ehtiyac yoxdur. O əslən Şuşadandır. Əgər belə özünə güvənirdisə, Şuşadan namizədliyini verə bilərdi. Xankəndindən namizədliyini verməkdə ona, yəni mən biraz əvvələ qayıdım, təbliğat təşviqat vaxtı, ümumiyyətlə seçki qanunvericiliyi kobud şəkildə pozulmuşdu. Tural Gəncəliyevin təbliğatına Şuşa rayon icra başçısı Bayram Səfərov, Xocalı rayon icra başçısı Usubov Şahmar və onların mavinləri və s. qarışmışlar. Onlar birbaşa seçkiyə müdaxilə edərək həmən təbliğat, təşviqat seçicilərlə görüşlərdə iştirak eləmişlər. Mən bundan bağlı ölkə prezidentinə hələ yanvar ayının 17-sindən 6 və vice prezidentə isə bir saytına məlumat göndərmişəm. Bəli, onlardan yalnız deyək, ayın 7-sində seçkiyə 2 gün qalmış, 7-sində bir reaksiya gəldi Xəzər Dəniz Gəmiçiliyi tərəfindən ki, bəs sizin şikayətiniz daxil olub, siz müraciət edin. Bu da nə ilə bağlıydı? Deyək ki, ayın 17-sində mən Azərbaycan Dövlət Dəniz Akademiyasında müəllim işləyirəm. Ora dəvət edərək, yəni təzyiq eləmişlər ki, yuxarıdan prezident aparatından göstəriş var, təbliğata başlamadan namizədliyini geri götür. Eləmi? Bəli. Deməli, seçki öncəsi də siz təzyiqlərlə üzləşmişsiniz. Təzyiqlərlə üzləşmişsiniz. Mən də buna etiraz eləmişəm və ümid eləmişəm ki, bu il seçkilər demokratik keçəcək, ona görə namizədliyim vermişəm. Amma mən müşahidə elədiyim Xankəndi seçki dairəsi bəlkə də Azərbaycanda analog olmayan total saxtakarlıq baş vermişdir. 2 nömrəli Bakıda yerləşən bizim məntəqədə ümumiyyətlə seçici siyahıları saat 12-yə qədər qutular açılmamış. Onlar dairədən deyək, məlumat gözləyirdilər. Digər məntəqələrdə əgər Tural Gəncəliyev kifayət qədər belə deyək, saxta səslərin hesabına irəlidə döyülsə, orada daha saxtalaşsınlar. Və mən onu belə deyək, çatdırıb müşahidə edə bilmədim. Mənim müşahidəçilərim orada, bütün müşahidəçiləri oradan qovmuşdular. Mən müşahidəçilərim orada iki gəncə
təşəkkürümü bildirirəm. Onlar bütün təzqilərə baxmayaraq oranı tərk eləməmişlər, gözləmişlər və orada həmən qutunu gətirib açarkən hər birimiz bilirik, orada geniş stollar vardı. Nədənsə həmən o qutu stolların üstünə tökülməyib, yerə tökülmüşdü və Azərbaycan tarixində mən deyə bilərəm, ilk dəfə Xankəndi 122 saylı seçki dairəsinin Bakıda Sabunçu yəni indi keçmiş Razin qəsəbəsində yerləşən 2 saylı məntəqəsində seçici siyahları yerdə sayılmış, stolun üstündə yox. Yəni bu da kütləvi şəkildə Xankəndinin ikinci dəfə işğalıdır bəlkə də. Çox üzülərək deyirəm bunu. Bizim insanımız, mən artıq öz içimdəki düşüncəni də, öz fikrimdəki düşüncəni də saxlaya bilmirəm. İnsanımıza bu qədər, seçiciyə bu qədər sayğısızlıq edilən, bəlkə də analog olmayan seçki ilə üz-üzəyik. Hər kəs bunu deyir, hər kəs bunu danışır. Valeh bəy, siz 20 saylı Nərmanov seçki dairəsində namizəd idiniz, amma qeyd etdiniz ki, yəni söhbətimizdən öncə də qeyd etdiniz ki, 20-ci sayda artıq müşahidə missiyanızı o qədər əngəllərin müqabilində axırda bütün gücü Müsavat Partiyası 19 saylı məntəq. Orada deməli Müsavatın keçmiş başqanı İsa Qəmbərin dairəsində. Bəli, orada dedilər institut başqanı. Nələr baş verdi? 20-də nələr baş verdi? Əvvəlcə 19-a getdi. Əvvəlcə mən məlumat verim ki, 20-ci dairə məntəqələrini mən gəzən vaxtı demək olar ki, davamiyyət orada çox zəif idi. Məsələn, 20-ci dairənin 11 saylı məntəqəsində mənim haradasa bir 35 dəqiqə müşahidə apardığım dövrdə cəmsi 4 nəfər, eyni vaxt qədər 11 saylı məntəqədə müşahidə apardığım vaxt isə 7 nəfər gəlmişdi. Mən orada bir neçə partiyanın namizədlərinin, məsələn, VHP-nin nümayəndəsindən baxdım orada, soruşdum ki, sizin partiyanın adı necə açılır? O yanındakından soruşdu, bilmədi. Eləcə də 11 saylı da partiyanın, hansı partiyanın müşahidəsi olduğu orada sənədlə təsdiq olunsa da o özü bilmədi. Mən 20-ci dairədə olan baxdı, böyük bir nümayəndə heyəti gəldi ora. Mən orada nümayəndə heyətinin rəhbərini soruşdum. Haradan gəldi o nümayəndə heyəti? Orada Moskvadan da var idi. MDB ölkə. MDB də var idi. Amma mən bilən onlar A tətin idi. Mən soruşdum ki, rəhbər kimdir? Rəhbər görüşdük, rus dilində də danışırdı. Dedim, mən Polşadanam, rəhbəriyəm. Mən ona zarafatcan dedim ki, gündüzlər müşahidə eləməyə o qədər də ehtiyac yoxdur, çalışmaq lazımdır. Səs sayılması. O mənə bildirdi ki, bəs ATƏT-in nümayəndələri səs sayılma zamanı iştirak eləyəcəklər. Və mən buna bir orda əmin oldum ki, Təbriz küçəsində çox mən təəssüf ki, onların qeydiyyatı özümdən götürməmişəm. 19-cu dairəyə olan 131 saylı məntəq idi, deyəsən, diş poliklinikasında yerləşir. Biz ora gələndə bizim nümayəndəmiz bizə xəbər göndərdi ki, mənim həm də müşahidəçi missiyam vardı. Xəbər göndərdi ki, bəs burada bizə protokolu vermirlər və bizi binadan çıxardırlar. Biz ora getdik, mən həqiqətən orada ATƏT-in nümayəndəsini gördüm. Mən istədim onun şəklini çəkim, bizim uşaqlarına imkan vermədilər. Sonra bizə zəng elədilər ki, 19-cu dairənin özündə mətbuat konferansıdır. Biz təcili maşından gəldik orada. Orada bir 70 nəfərdən bəlkə də çox bütün dairələr üzrə müstəqil və bitərəf namizədlərin müşahidəçiləri iştirak edirdilər. Orada bir qeyri-rəsmi böyük bir mətbuat konferansı oldu və bütün yazılışlardakı digər nümayəndələr aparırlar. Yəqin ki, biz onları sizə göndərəcəyik. Təşəkkürlər. Biz hər halda indi həm 20-ci dairədə, həm 19-cu dairədə video görüntüləri biz əldə edib əzizləyicilərimizə. Bəli. Yəni, bütün atlaşdırmalar var. Bütün atlaşdırmalar var. Məsələn, KTB-nin həyətində bir məntəqə var, 19-cu dairəyə aiddir. Işıqları söndürdülər. Dairə Seçki Komissiyasının sədri hamını çıxartdı bayra. Özü də oturdu maşına, getdi. Biz onu orada aqdaşdırmışıq, sənədləşdirmişik, partiyaya təqdim. Çox təşəkkürlər, Valeh bəy. Biz, Elburs bəy elan elədi, birinci məntəqə və ikinci məntəqə. 122 saylı Xankəndi dairəsindən birinci və ikinci məntəqələr Bakıda yerləşir. Biz dördüncü məntəqəni öncə baş verənləri sizə təqdim etdik. Həmin məntəqələrdən video görüntüləri sizə təqdim edirik yenidən. Thank you.
Ağlak, dinik ağlayın. Dinik ağlayın. İç içe hamısı çıkıyor. Çayı değil iç içe. Değil iç içe. Siz niye iç içe değilsiniz ya? Böyle seçki olar ya. Ay, ayağını valla. Tofi olsun lan. Ayda yok tofi olsun. Ben diyeyim. Yok. Olmamalı. Bir terakiyle götürmeler. Yaşlılık bana da gidiyorsun. Burada sen elin çatmır ora kardeş. Kim o taraftan burada? Hanım, ben sizi evinizde çekmirəm. Bura işi görenleri çekirəm. Sizi neyindirik biz? Siz bana lazım değilsin. Ben prosesi çekirəm. Sayın gösterin. Ben ya buradan durup göster. Ben müdahil edeyim. Çalışırsınız da. Ay anam ay bakın. Yok gösterdim ben ki. Bak ben şimdi ne demek istiyorum. Devam edirik əzizləyicilər. Elburs bəy, video görüntülər gerçəkdən üzücüdür. Nəyə görə üzücüdür? Demokratiya adına üzücüdür. Ölkədə seçki institutlarının məhvinə yönəldilmiş bir addımların biz şahid oluruq. Addımlarınız nə olacaq? Yəni, bütün bu qanun pozuntuları müqavirində. İstəyərdim Bakı şəhərində yerləşən 3-cü bizim məntəqə haqqında da məlumat verim. Bu da Binəqədi rayonun ərazisində yerləşir və bizim seçicilərin ən çox siyahıda olduğu məntəqə odur və həmin məntəqədə də eynən total saxtakarlıqlar baş vermişdi. Bizim müşahidəçilərə imkan verilməmişdi seçki bültenlərin sayılmasında. Yəni, dediyim kimi, orada da artıq qalan qutular asılmamışdan protokollar ləğv edilməmişdi, axtılaşdırılmamışdı və həmən protokollar kütləvi şəkildə, belə deyək, namizəd Tural Gəncəliyin xeyrinə topa şəklində saxtalaşdırmış. Bununla bağlı bizim 7-8 həmən məntəqə ilə bağlı deyək, çəkilişlərimiz var, video çəkilişlərimiz var. Hətta orada İngiltərə və mənim orada olmamışam müşahidəçilərimin dediyinə görə İngiltərə və Fransadan olan bir qrup müşahidəçilər suallarla bizim müşahidəçilərin verdiyi o beynəlxalq müşahidəçilərə ingilis dilindən tərcümələr eləyiblər və onlar çox təəssüfləndirilib bildiriblər ki, belə bir seçki saxtakarlığına həmən məntəqədə yol verən insanların Avropa Birliyinə can atması yol verilməzdir. Avropaya çıxması yol verilməzdir. Yəni, ATƏT-in demokrasi təsiratlar və insan haqları deməli, bürosu da buna oxşar bir mövqeyi açıqladı. Mən hər ikinizə təşəkkür edirəm. Yəqin sonda, təxminən ən sonda seçicilərə, sizə səs verənlərə, təbii ki, Elburs bəy dedi, yəni, Valeh bəy də qeyd etdi ki, biz 19 aylı dairədə əsas gücümüzü ora topladıq. Təbii ki, partiyanın uzun illər Müsavat Partiyasının başqa olmuş İsa Qəmbərə dəstək üçün ora yığışıblar. Bu, Azərbaycanda dənki seçki deməli, institutuna, həm də siyasi institutlara qarşı bir açıq mübarizə idi hakimiyyət tərəfindən. Sizdə mübarizə də demək olar, olmaz, bəlkə səlib yürüyüşü demək olar. Bu, Azərbaycanda insanların siyasi prosesləri seçkilərlə, siyasi dəyişiklikləri, təbəddülatları məhz seçki vasitəsilə dəyişmələri üçün hakimiyyətin bəlkə də çox önəmli şansı idi. Çox təəssüf ki, bunu dəyərləndirə bilmədilər və biz də istəyirik ki, bu verilişimizdə deməli, deputatlığa namizədlərin və yaxud onların nümayəndələrin vasitəsilə həmin seçkilərdə baş verən olaylara ayna tutaq, gerçəklikləri sizlərə təqdim edək və bugün nə dərəcədə sizə təqdim edə bildik, yəqin ki, verilişi izləyəndən sonra əziz izləyicilərimiz bizə məlumat verəcəklər. Hər ikinizə təşəkkür edirik. Biz də nəzərinizə çatdırırıq ki, qonaqlarımız 122 saylı Xankəndi seçki dairəsindən deputatlığa namizəd olmuş Elburs Həşimov və 20 saylı Nərimanov ikinci seçki dairəsindən Müsavat Partiyası tərəfindən deputatlığa namizədliyi irəli sürülmüş. Əslində partiyanın namizədi kimi yox, biz partiya üzvü kimi
deməli seçkilərdə iştirak etmiş vali Hümmətoğlu idi. Sağ olun, sağlıqla qalın.